Yasamal rayonu Elmlər Akademiyası metro stansiyasının yaxınlığında 7 otaqlı mənzil təcili olaraq satışa çıxarılıb. Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Paylaşımlarımızı bəyənib səhifəmizi takip etməyi unutmayın ki, satışa çıxarılan və yaxud da icarəyə verilən daşınmaz əmlaklar haqqında təcili, tam və ətraflı məlumatınız olsun. Hal-hazırda sizə təqdim etdiyim daşınmaz əmlak yerləşir Yasamal rayonunda İsmail bəy Qutqaşınlı küçəsində yeni inşa olunmuş 14 mərtəbəli binanın 13-cü mərtəbəsində ümumi sahəsi 342 kvadrat olan iki mənzilin birləşməsi, yəni biri 3 otaqlı olmaqla, biri 4 otaqlı olmaqla iki mənzil birləşdirilibdir. Hal-hazırda 6 otaqlıya düzəldibdir. Dəniz mənzərəlidir, ideal proyektdir. Binanın yerləşdiyi ərazi bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər, əvvəldə də bildirdiyim kimi Elmlər Akademiyası metro stansiyasına da və bu ərazidən keçən bütün avtobus xətlərinin dayanacağına da çox yaxın bir ərazidə yerləşir. Mənzil tam təmirlidir, sənədi kupçadır. Videomuzu sonadək izləyin. Şok qiyməti sizə deyəcəyəm və ən əsas məsələ də ondan ibarətdir ki, bu mənzili alana qaraj hədiyyə olunacaq. Əgər sizin də satmaq istədiyiniz və yaxud icarəyə vermək istədiyiniz daşınmaz əmlakınız varsa, bölgəsindən asılı olmayaraq daşınmaz əmlakınızın şəkil və videolarını çəkib bizə göndərirsiniz və yaxud da zəng edirsiniz, biz özümüz gəlib çəkiliş edib özümüzə məxsus olan TikTok və YouTube səhifəmizdə sizin şəxsi telefon nömrənizlə paylaşım etməklə daha tez satışına və yaxud da icarəyə verilməsinə köməklik göstərə bilərik. Bir daha xatırladıram, bu mənzil yerləşir Yasamal rayonunda, Sovetski deyilən ərazidə İsmail bəy Qutqaşınlı küçəsində, yeni inşa olunmuş hündür mərtəbəli binanın 13-cü mərtəbəsində. Ümumi sahəsi 342 kvadrat olan iki mənzilin, yəni biri 3 otaqlı, biri 4 otaqlı olmaqla birləşməsindən düzəldilmiş bir mənzildir. Hal-hazırda 6 otağa da düzəlibdir, tam təmirlidir, ideal proyekti var, mənzilin çıxarışı var, kompleks haqqında yaşıllıq və uşaq meydançası, 2 mərtəbəli yeraltı avtomobil dayanacağı, 7/24 müşahidə kameraları və mühafizə sistemi var. Dəyərli izləyicilər, bu mənzilin qiyməti 1.750.000 manatdır. Real alıcı olarsa endirim etmək də mümkündür. Bu və bu kimi daşınmaz əmlaklara sahib olmaq istəyirsinizsə və yaxud satmaq istəyirsinizsə, icarəyə verib icarəyə götürmək istəyirsinizsə 050 277 14 35 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Digər videolarımızda görüşmək ümidi ilə hələlik.